oğlu, er olan Türk milletinin pozulmaz bir məntiqi var. Neçə yüzümüz ölürüksə, o qədər də dirilirik. Nümayişkaranə sübut olundu ki, qardaş Türkiye həmişə canı bir, qanı bir olan doğma Azərbaycanın yanındadır. Ve bu birlik pozulmazdır. Reallık budur. Ermeni faşizmi kin ektiği kadar yalnız kan biçer. Qoy mənfur ermeni başçıları bilsinler ki Türk'ün niyeti halistir. Biz ana yurdun daimi həbsinə, zatı qırıq, daşnak zulmüne hiç vaxt baş eğmərik. Türk'ün damarı qapanarsa, düşmənin dinç halı, xoş əhvalı çox çəkə bilməz. Bizdən torpaq istəyəni torpaq altına soxarıq. Dövlət bayrağımızın kölgəsi bizim üçün hünər kölgəsidir. Dərd, qəm yağışı altında yaşamağı heç vaxt özümüzə yaraşdıra bilmərik. Bizi kimsə özünə zəif rəqib sanarsa, vay halına. Yaxşı qansınlar ki, Azərbaycan xalqının pozulmaz bir məramı var. Biz əylən yox, əylilən omuz türkləriyik. Dövlətimizin arxa və dayaqları zəif deyil. Vətənimizə həmişə yüksək sevgi ilə xidmət edirik ki, müqəddəs dövlət bayrağımızın kölgəsi bizə haram olmasın.